bütün dünyada Azərbaycana daxil olmaqla baxırıq ən çox əzilən, əziyyət çəkən kimdir? Yəni sistemin əzdiyi, quruluşun əzdiyi. İqtisadiyyat aşağı olanda hamımız əziyyət çəkirik, kişilər və qadınlar da. Amma bir də var sistematik əzilmək. Diskriminasiyanı hər yerdə rastlaşmaq, hər addımda rastlaşmaq. Ona görə dünyada qadınların sayı çox olduğu, hədsiz çox olduğu üçün. Çünki başqa əzilən qruplar da var, yalnız qadınlar deyil. Sadəcə qadınların sayı o qədər böyükdür ki, masştabı o qədər böyükdür ki, qızların əlindən ixtiyarları o qədər alınır ki, məcburuq bu saatda biz gender deyirik, sonra həmən başlayırıq qadınlardan və qızlardan danışmaq. Ona görə bugün yenə sizlə qadınlardan və qızlardan danışacağıq. Azərbaycanda kişilərin problemləri yoxdurmu? Var. Dünyada kişilərin genderinə görə, ümumiyyətlə insan kimi yox, kişi olduğuna görə problemləri varmı? Var. Azərbaycandakı misallardan bir neçəsini deyim? Deyim. Gender bərabərsizliyi olduğuna görə cəmiyyətin o qadınlara tətbiq etdiyi stereotiplərdən kişilərə də tətbiq edir. Kişi neynəməz? Ağlamaz. Kişi neynəməz? Emosiyalarını bildirməz. Kişi neynəməz? Dərdini danışmaz. Kişi neynəməz? Bacarmıram deməz, gücüm çatmır deməz, yorulmuşam deməz. Bütün ailənin yükünü daşımalıdır və səsi də çıxmamalıdır. Elədirmi? Kişi rəqqas ola bilməz, kişi nə bilim rəssam ola bilməz, kişi nə bilim istədiyi hər hansı bir yaradıcı sənətlə məşğul ola bilməz. Niyə məşğul ola bilməz? Çünki ailə saxlayacaq. Gözünü açandan balaca oğlanlara deyirik ki, sən ailə saxlayacaqsan. Ona görə sən heç bir yaradıcı, heç bir ürəyinin istədiyi, qeyri-adi bir işlə məşğul ola bilməzsən. Gedib işləməlisən, ailə saxlamalısan. Bu gender bərabərsizliyinin gətirdiyi bir şeydir. Necə ki, kişilərə biz bu rolu təlqin edirik. Başqa cəmiyyətlərdə həmin böyüyən anadan olan uşağa eyni şeyi təlqin eləmirlər. Deyirlər ki, sən yorulmusansa deyə bilərsən, ağlamaq istəyəndə ağlaya bilərsən, emosiyalarını ifadə edə bilərsən, sən də insansan, yaradıcı işlə məşğul ola bilərsən. Yəni ki, bu bərabərsizliyi görürük, bunu görməmiş deyilik. Amma bugün danışırıq qadınlardan. Niyə qadınlardan? Çünki bütün dünyada Azərbaycana daxil olmaqla baxırıq ən çox əzilən, əziyyət çəkən kimdir? Yəni sistemin əzdiyi, quruluşun əzdiyi. Elədirmi? İqtisadiyyat aşağı olanda hamımız əziyyət çəkirik, kişilər və qadınlar da. Amma bir də var sistematik əzilmək. Diskriminasiyanı hər yerdə rastlaşmaq, hər addımda rastlaşmaq. Ona görə dünyada qadınların sayı çox olduğu, hədsiz çox olduğu üçün. Çünki başqa əzilən qruplar da var, yalnız qadınlar deyil. Sadəcə qadınların sayı o qədər böyükdür ki, masştabı o qədər böyükdür ki, qızların əlindən ixtiyarları o qədər alınır ki, məcburuq bu saatda biz gender deyirik, sonra həmən başlayırıq qadınlardan və qızlardan danışmaq. Ona görə bugün yenə sizlə qadınlardan və qızlardan danışacağıq. Yaxşımı? Amma bu günlərim qadınlar və qızların bu gender bərabərliyinin bütün aspektlərinə toxunmuruq. Yalnız gender bərabərliyinin o aspektinə toxunuruq ki, həmin bu ölkəmizdəki indiki baş verən hadisələr var. Bu hadisələrin nəticəsində ki, biz çox şükür sülh quruculuğuna başlayırıq, yenidən qurmaya başlayırıq. Bu çox gözəl bir şeydir. Danışılacaq ki, qadınlar bura nə töhfə verə bilərlər? Niyə qadınlar kişilərlə bərabər burada iştirak eləməlidirlər? Onların gətirə biləcəyi yaxşı şeylər nələrdir? Nədir? Bunu tənzimləyən BMT-nin rezolusiyası var. Resolution-u var. Məşhur bir rezolusiyası var. 1324 dediyimiz 2000-ci ildə qəbul olunubdur. 2000-ci ildə bir çox dünya ölkələri deyirlər ki, qadınlar sülh quruculuğuna, təhlükəsizliyin təminatında və sülh quruculuğunda qadınlar iştirak eləməlidirlər. Elədirmi? İndi baxaq 2000-ci ildən bu tərəfə, 20 ildən çox keçib təqribən, baxaq görək nə proqres baş verib. BMT-nin baş katibinin keçən il bu barədə hesabatı çıxmışdı. Hələ bu hesabat optimist hesabatdır. Çünki BMT-nin gördüyü işlər əsasında bizim görə bildiyimiz yerdən baxırıq məsələlərə bəzən istər-istəməz. İndi sizə bir balaca misal versəm. Deməli, BMT-nin təşkil etdiyi danışıqlarda, sülh danışıqlarında qadınların iştirakı cəmsi 23% idi. BMT olmayan yerdə, BMT-ni birbaşa təşkil etmədiklərdə bundan çox-çox aşağıdır. Nədirmi? Yox, dünyanın hər yerində ümumi vəziyyəti götürsək belədir. İndi məsələ burasındadır ki, bizim danışıqlarımızda heç bir dənə də qadın iştirak eləmir. Hər iki tərəfdən mən bildiyimə görə mən görməmişəm. Bəlkə iştirak eləsələr də şəkillərin heç birində yoxdurlar. Mən görməmişəm qadınlar iştirak eləsinlər negotiationlarda, sülh quruculuğuna bağlı və ya müharibə ilə bağlı danışıqlarda, indiyə qədərki danışıqlarda.
Onlar arxa planda var. Onlar çox işləyirlər. Sənədləri hazırlayırlar, brifinqləri hazırlayırlar. Gözəl qadın diplomatlarımız var. Amma stol arxasında söz deməyə mən görməmişəm. Sülh sazişlərində gender məsələsi cəmsi 28%-də adı var ki, qadınlar qorunacaq. Niyə sülh sazişlərində qadınların qorunması görülür? Qadınlar çox zaman köçkündürlər, onlar şeylərdə yaşayırlar və ailənin qayğısına qalırlar, bütün o məişətin qayğısına qalırlar və hətta bəzi müharibə olan ölkələrdə təəssüf ki, zorlamadan silah kimi istifadə edirlər. Qadınlara və qızlara qarşı zorlamadan həmin millətə qarşı silah kimi istifadə edirlər. Ona görə sülh sazişlərində gender aspekti nəzərə alınmalıdır ki, bu sülh sazişi qadınlara istədiklərini, ehtiyacları olanı təmin edəcəkmi, yoxsa yox. 28%-dir cəmsi. Orduda qadınların faizi 5,2%-dir. Dünyada orduda qadınların faizi budur. Elədimi? Covid-la bağlı ki, bütün dünya ayağa qalxdı. Hamı başladı measure-lar təşkil etməyə, hökumətlər başladılar çox fəal bu barədə işləməyə. Qadınların ehtiyacları cəmsi 42% siyasətlərdə qadınların ehtiyacları nəzərə alınıb. Qalanlarında nəzərə alınmayıb. 58-də nəzərə alınmayıb deməkdir. Elədimi? Yəni, belə çıxır ki, idarəetmədən danışası olsaq, idarəetmədə dünya üzrə qadınların faizi 23%-dir. Hökumətin idarə olunmasından danışdıq. Biznes bundan yaxşı vəziyyətdə deyil. Biznes bundan da bərbad vəziyyətdədir bəzi. Baxsaz neçə dənə CEO var, qadın CEO var, çox çətinliklə taparsınız. Və yaxud da bordlarda neçə qadın var, çox çətinliklə taparsınız. Yaxşı. Bax belə, bunları nəzərə alsaq, gəlin NGO-ların nümayəndələri var, onu da deyim. Qadın haqları ilə məşğul olan NGO-ların nümayəndələri keçən il ərzində bu dünyada yardıma gedən, yəni EİD-ə gedən pulun cəmsi 1%-ni alıblar. Onlar özləri də 1% təşkil edir, çox az bir hissəsini alırlar. Çox az bir hissəsini alırlar. Baxmayaraq ki, hamımız genderdən danışırıq, 2000-ci ildən bu tərəfə qadınların iştirakı ilə danışırıq, amma çox az qadın təşkilatları bu məsələlərdə iştirak edirlər. Ona görə də, baxın, 2000-ci ildən olan rezolyusiyadır, hələ də bugünə qədər keçib üstündən və biz bunu özümüz də BMT-də çox yaxşı qəbul edir ki, böyük bir progres eləməmişik. Soruşa bilərsiniz ki, niyə lazımdır? Qadınların iştirakı niyə lazımdır? Birinci klassik arqument odur ki, dünya 50% kişi, 50% qadındır. Elədimi? Və qərar verən bir şey haqqında qərar verəndə bunun təsiri 50% qadınlara, 50% kişilərdir də, elədimi? Təsiri olan. Və mənim müqəddəratım həll olunur. Mənim baxdığım yerdən məsələyə baxan adamlar o stol arxasında yoxdur. Əsas məsələ deyil ki, mən olum. Amma qadınların baxdıqları, önəmli saydıqları ki, məsələlər var. Bir icmanı götürsək, hər hansı bir kəndi götürsək, orada qadınlar üçün əhəmiyyətli olan məsələlər var. Ən azından bir-iki qadının orada olub, o qadınların müqəddəratı haqqında qərar qəbulunda orada olması çox böyük bir məsələdir, vacib bir məsələdir. Təmsilçilik məsələsi, bizim orada olmağımız. Başqa nəyə görə lazımdır qadınların olması? Tədqiqatlar artıq başlayıb, bir çox tədqiqatlar göstərməyə başlayıb ki, qadınların olduğu bordlarda, əgər bizneslərdən danışsaq, həmin bordların indi son zamanlar daha çox əslində başlayıblar IPO belə verəndə, baxırlar ki, hansı bordlarda qadınlar və kişilərin sayı az-çox tənasibdirsə, onlara daha tez IPO verirlər. Çünki bu bizneslər daha tez qaytara bilirlər, özlərini davamlı edirlər və dayanıqlı olurlar. Sülhdə qadınların rolu niyə önəmlidir? Sülhdə qadınlar iştirak edəndə, sülhün qurulmasında və bərpa olunmasında o sülh daha dayanıqlı olur. Yəni, gələn dəfə, 3-cü dəfə, 5-ci dəfə çatışmaların başlamasına o qadınlar çox zaman icazə vermirlər, imkan vermirlər. Çünki hər iki tərəfin qadınları çox zaman sülh istəyir, uşaqlarına müharibədə ölməməyini istəyir və ailənin təminatını düşünürlər, balaca uşaqları düşünürlər və buna görə də onlar nə edirlər? Onlar daha çox sülh istəyirlər, daha çox sülhə çalışırlar və eyni zamanda onlar ümumi dil tapa bilirlər. Hər iki tərəflə ümumi dil tapa bilirlər. Ona görə qadınların sülh quruculuğunda iştirakı və sülhün dayanıqlılığının təmin olmasıdır. Yenidən qurmaya qayıtsaq, yenidən qurmada əsas məsələ ondan ibarətdir ki, hal-hazırda verilən qərarların bir çoxunda qadınlar iştirak eləmirlər. Bizim ölkəmizdə verilən qərarların əksəriyyətində qadınlar iştirak eləmirlər. Baxa bilərsiniz, Covid qərargahından başlayarsınız, sonra baxarsınız ki, orada necə heç kim yox idi. Ondan sonra da gələ bilərsiniz, indi baxa bilərsiniz bizim yenidən qurma ilə məşğul olan qrupumuza. Böyük bir qrupdur. Onlar çox işləyirlər, hədsiz işləyirlər. Amma içlərində qadınların mövqeyini təmsil edən demək olar ki, kimsə yoxdur.
Bu o deməkdir ki, həmin bu yenidən ki, infrastruktur qurulur, yollar çəkilir, bütün bu işlər görülür. Bunun heç birində qadınların ehtiyacları nəzərə alınmır. Nə demək? Qadınların ehtiyaclarına mən sadəcə misal göstərirəm. Bunu ümid edirəm ki, mövcud stereotipləri mən daha da gücləndirmirəm. Mövcud rollarından çıxış eləsək, uşaqların qayğısına Azərbaycan ailələrində ən çox qadınlar qalırlar. Bu o deməkdir ki, səhər bu ana qapıdan çıxıb işə getməmişdən öncə uşağı aparır poliklinikaya, poliklinikadan gətirir qoyur uşağı evə, sonra gedir işə, işdən gəlir mağazaya, lazım olan şeyləri alır, sonra gəlir evə. Elədirmi? Həmin bu marşrutlar qurulanda bu qadınların da ehtiyacları, avtobuslar hardan keçəcək? Adicə infrastruktura baxsanız, hardan keçəcək? Bağça harda yerləşəcək? Məktəb harda yerləşəcək? Qadınlar ən çox hansı sahələrdə işləyirlər? Bunlar nəzərə alına bilər. Elədirmi? Yəni, bir çox aspektləri var ki, o fərqli ehtiyaclardır və bəzən onu kişilər və yaxud qadınların təhlükəsizliyi məsələsi, hansı küçələrdən keçəcəklər, bu küçələr nə qədər işıqlıdır, nə qədər təhlükəsizdir. Hamı üçün işıq olmalıdır mı? Olmalıdır. Amma xüsusən qızların qadınlara təhlükənin çox olduğunu gördüyümüz üçün. Başqa məsələ nədir? Başqa məsələ odur ki, infrastrukturdan başqa, eyni zamanda sülh quruculuğunda qadınlar necə iştirak edirlər? Bu həm gedir onların həm stol arxasında təmsil olunmaqlarından gedir, elədirmi? Həm o qərarlarda iştirak etməklərindən gedir, həm o qərarları həyata keçirməklərindən gedir. Bunun heç birində təəssüf ki, bir çox ölkələrdə, bizdə də olduğu kimi, qadınlar iştirak eləmirlər. Desənizmi ki, bu ölçülürmü? Dünyada ölçülürmü? Ölçülür. Ölçülür və buna deyirlər VPS indeks. Dünyada belə bir indeks var. Georgetown çıxardır bunu. Hər hansı bir təşkilat deyil, Georgetown University çıxardır Amerikada. Women Peace and Security. Qadınlar sülh və təhlükəsizlik indikatoru. Women Peace and Security indikatoruna görə Azərbaycan 123-cü yerdədir. Tədqiqatlara şübhə eləyə bilərsiniz. Bəli, tədqiqatlar obyektiv olmaya bilirlər. Onlar bəzən yerli reallığı bilmirlər. Bəzən baxırsan ki, biz hansısa başqa ölkənin bir yerdəyik, bizim baxdığımız yerdən biz bir yerdə deyilik. Amma tədqiqatların o tərəfi var ki, onlar obyektiv measure əsasında ölçürlər də, elədirmi? Və Azərbaycanda bizi əsas yeri qoyan şeylərdən biri, həmin bu indikatorlarda geri qoyan şeylərdən biri, çünki qadınlar sülh və təhlükəsizliyin bir hissəsi qadınların gender zorakılığından təhlükəsizliyin təmin olunmasıdır. Elədirmi? Bax, bizi o indikatorda geri qoyan məsələlərdən biri ölkədə müdafiə mexanizminin olmamasıdır. Yəni, qadınlar, tutaq ki, gender zorakılığına məruz gələn qadının getməyə yeri olmalıdır, onun təhlükəsizliyi təmin olunmalıdır, ona psixoloji dəstək verilməlidir, ona lazımsa sosial dəstək verilməlidir, hər hansı bir müavinətlər ala bilərsə hökumətdən, hər hansı bir dəstək ala bilərsə o alınmalıdır, elədirmi? Sonra polis onun için ədalətin bərpası olunması üçün polis işə obyektiv baxmalıdır, elədirmi? Onun insan haqları bütün bu prosesin içində hamısı bir-bir qorunmalıdır. Bəzən tibbi müayinə lazım olur, bu tibbi müayinə təşkil olunmalıdır. Bir çox ölkələrdə hökumət əlaqəli şəkildə işləyir. Yəni, çünki bu bir orqanın işi deyil. Müdafiə mexanizmi deyilən bir şey var və bu qadın bir yerə yaxınlaşanda həmən hökumət strukturları işə düşürlər və onlar koordinal olmuş şəkildə bunu edirlər. Bizdə belə deyil. Dəstək olmaya çalışırıq mı? Çalışırıq. Sığınacaqlar varmı? Var. Sayıları azdır. Kifayət qədər deyil, yetərli deyil. İkincisi də sistem hələ də işləmir. Bir sığınacağın olması o demək deyil ki, bu qadın təhlükəsizdir və yaxud da onun cəmiyyətə inteqrasiyası mümkündür. Lazım ki, ona xüsusi dəstək verilsin, ehtiyaclarına uyğun dəstək verilsin ki, o cəmiyyətə yenidən inteqrasiya olunsun. Yəni, bizi geri qoyan indikatorlardan biri budur. O birisi, əlbəttə ki, müharibə şəraitində olan bir ölkə olmağımızdır ki, biz, təbii ki, bizim situasiyamız çox ölkə, hər ölkə deyə bilməz, müharibə şəraitində olduğumuz üçün əlbəttə bütün insanların həyatında risk var və qadınların həyatında da risk var. Nə demə? Və əlbəttə ki, bunun içində var iqtisadi təhlükəsizliyi qadınların. Elədirmi? Bir də qadınların iqtisadi təhlükəsizliyi məsələlərində biz geri qalırıq. Bu o deməkdir ki, qadınların iqtisadiyyatda rolu, qadınların iqtisadiyyatda iştirakı, qadınlarla kişilərin maaşlarının eyni olması, elədirmi? Qadınlarla kişilərin eyni işdə işləyib bərabər maaş alması və vəzifədə eyni sürətlə qalxa bilməsi, qadın sahibkarların olması, qadın əmlakçıların olması. Bunlar hamısını hesablayanda baxırıq ki, qadınların iştirakı çox aşağıdır. Yaxşı xəbər nədir? Hökumət bu hissəni görüb və qəbul edib. Azərbaycanda indi baxsanız, bütün bizneslərə baxsanız, hökumət bizim rəsmilərin hansına baxsanız, onlar qadınların iqtisadi gücləndirilməsi barədə danışırlar.
Amma bu o demək deyil ki, bu həmən tərcümə olunacaq qadınların iqtisadi gücləndirilməsinə. Burada həm düşüncə tərzi dəyişməlidir, elə deyilmi? İşə getmək istəyir, institutu qurtarıb, işə girmək istəyir, karyerasını davam etdirmək istəyir. Burada həm bizim düşüncə dərsimiz, ümumi cəmiyyətin yanaşması dəyişməlidir. Həm sistemin artıq indiyə qədər yaratdığı qeyri-bərabərsizliklər var ki, banklar tutaq ki, kredit verəndə üstünlük verirlər, kişi gəlsin. Elə deyilmi? Onun gətirdiyi bəzi biaslar ola bilər və yaxud da ki, icmanın münasibəti və qadın biznesinə icmanın münasibəti ola bilər. Yəni, hökumətin iradəsi olması o demək deyil ki, bu bugün dəyişəcək. Hökumətin iradəsi olması bu demək ki, uzun müddətdə, amma ən azından yaxşı yola çıxmışıq. Bir yola çıxmışıq ki, orada müəyyən nəticələr əldə edə bilərik. Görürəm, çoxlu grassroots şeylər var. Gənclər özləri də səfərbər oldular. Bizneslə bu barədə səfərbər oldular. Müəyyən nəticə əldə edəcəyik, amma uzaq kənddəki Azərbaycanlı qadınla bu nə vaxt gedib çatacaq, ona dəstək olacaq. O biraz hələ də sual altındadır. Azərbaycan Konstitusiyasında bizim bərabər hüquqlarımız var. Yaxşı, hansı məhkəməyə getsək, bizim bərabər hüquqlarımız var. Amma o bərabər imkanlara çevrilirmi? Bərabər imkanlara təəssüf ki, çevrilmir çox zaman. Bunun çoxu da əksəriyyəti nədən gəlir? Stereotiplərdən gəlir, inanclarımızdan gəlir, elədirmi? Və sistemdə olan, sistemə artıq oturmuş diskriminasiyadan gəlir. Sistem artıq özü kişilərə üstünlük verir. Bir çox işlərdə kişilərə üstünlük verir. İstər-istəməz. Bu artıq sistemə sanki oturubdur. Necə ki, məktəbdəki müəllimlərin əksəriyyəti qadınlardır, məktəb direktoru kişidir. Əvvəllər zabit da kişi idi. İndi dəyişməyə başlayıbdır biraz. Məsələn, bu hissədə bəlkə təhsildə bir balaca dəyişikliyimiz var. İndi o ki, qaldığınız milli fəaliyyət planına, bəli, ölkənin milli fəaliyyət planı olmalıdır. Bu da əlbəttə ki, indeksdə bizim yerimizi aşağı salır. Ölkənin milli fəaliyyət planı üzərində yenə də iş gedir. Mən biraz optimist yanaşıram ki, inşallah görə bu yaxınlarda ümid edirəm ki, bu fəaliyyət planı artıq qəbul olunacaq. Fəaliyyət planı nə deməkdir? Ölkə həmin bu qadınlar sülh və təhlükəsizlik sahəsində üstünə öhdəliklər götürür. Elədirmi? Hansı öhdəliklərdir? Qadınların təhlükəsizlik və sülh məsələlərində iştirakı, birbaşa iştirakı. Qadınların bu icmada təhlükəsizliyini təmin etmək istəyirsə, onda qadınlar da iştirak edirlər. Deyir ki, bax, bizə o ağacın altı qaranlıqdır, burada bizə işıq lazımdır, filan kəs bizi təhdid edir, filan şeydən qorxuruq, uşaqlarımıza filan təhlükə var, gənc qızlar üçün təhlükə hansıdır? Bu məsələlərdə iştirak eləməyimizdir. Eyni şeylərdə sülhlə bağlı. İkinci məsələ nədir? Gender bərabərliyinin həmin bu yenidən qurmada sülhün qurulmasına hər yerdə nəzərə alınması ki, bu məsələlər, bu qərarlar qadınlar necə təşkil edir, kişilərə necə təsir edir, elədirmi? İnstitusional mexanizmlərin yaradılmasıdır gender əsaslı zorakılığın qarşısını almaq üçün. Mexanizmlərin olmamasıdır. Qadınlara genderin psixoloji, sosial, xüsusilə köçkün qadınlara, müharibədən əziyyət çəkən qadınlara, bu ola bilər köçkün olsunlar, ola da bilər ki, həmin o sərhəd bölgələrdə yaşayır, əvvəlki keçmiş sərhəd bölgələrində yaşayan qadınlardır. Çünki onlar da çox böyük stres keçiriblər bu dönəm ərzində. Onlara psixoloji, sosial yardımın olunmasıdır. Nədir? Və yenə də müharibədən əziyyət çəkən qadın və qızların ehtiyaclarının nəzərə alınmasıdır. Yəni, hökumət fəaliyyət planı qəbul edir. Bu fəaliyyət planı əslində idealda fəaliyyət planı qəbul edir və bu fəaliyyət planına müəyyən bir məbləğ ayırır. Təəssüf ki, bir çox ölkələrdə hökumətlər fəaliyyət planı eləyirlər, amma bunun altında finans, maliyyə resursları olmur arxasında. Bu deməkdir ki, hökumət qurumları öz fəaliyyət nəticəsində bu fəaliyyət planı mövcud resursları ilə, mövcud gücləri ilə bu fəaliyyət planını həyata keçirməlidirlər. Bir çox ölkələr belə edir. Təəssüf ki, çox az ölkələr həm fəaliyyət planı qəbul edir, həm də onun arxasında resurslar qoyublar. Müqayisə eləsək, yaxın ölkələrə müqayisə eləsək, Gürcüstanla müqayisə eləsək, əgər səhv eləmirəmsə, Gürcüstan artıq 3-cü fəaliyyət planı üzərində işləyir. Nədirmi? Yaxşı, onlar 3-cünü eləyir, biz hələ 1-cini indi başlayırıq eləməyə. Bunun amma bir çox səbəbləri var. Əlbəttə ki, çox zaman buna müharibə göstərilirdi ki, qadınlar sülh və təhlükəsizlik müharibə məsələsi çözüləndən sonra olacaq, ortaya gələcək. Bunu dəstəkləyənlər də var, bu arqumenti dəstəkləməyənlər də var. Amma qısası budur ki, əgər hər iki verilən qərarlar hər iki cinsə təsir edirsə və bunların təsir olunanların sayı bərabərdirsə, onların müqəddəratı haqqında qərar veriləndə o insanlar o otaqda olmalıdırlar, az-çox iştirak edə bilməlidirlər ya da onların təmsilçiləri iştirak edə bilməlidirlər. Qadınların iştirak etdiyi sülh proseslərində sülh daha dayanıqlı olur, daha uzun müddətli olur təcrübəyə görə və qadınların və qızların iştirakı həm də o deməkdir ki, onların təhlükəsizlik məsələləri, xüsusilə gender əsaslı zorakılığa qarşı təhlükəsizlik məsələləri nəzərə alınır və yenidən qurmada qadınların ehtiyacları nəzərə alınır.
Bir neçə ildir ki, əkinçi olaraq azərbaycanlı izləyicilərin hər zaman faydalana biləcəyi, keyfiyyətli və ən əsas ödənişsiz kontent hazırlamağa çalışırıq. İndiyədək təqdim etdiyimiz onlarla animasiya və yüzlərlə çəkilişlər tələbələrin, mütəxəssislərin, müəllimlərin və ümumiyyətlə yeni mövzulardan xəbərdar olmaq istəyən çox sayda insanın marağına səbəb olub. Bu illər ərzində hazırladığımız videolar təhsil, texnologiya, ictimai fəallıq, iqtisadiyyat, gender bərabərliyi, ətraf mühit, ifadə azadlığı, hüquq, demokratik inkişaf, mədəniyyət və digər mövzuları əhatə edib. Məqsədimiz çoxlu baxış gətirən deyil, çoxlu fayda gətirən videolar hazırlamaqdır. Amma bu, düşündüyümüz qədər asan deyilmiş. Gördüyümüz iş kifayət qədər resurs, əmək və təbii ki, davamlılıq tələb edir. Bu səbəbdən Patreon platformasından istifadəyə başladıq. Əkinçinin Patreon hesabının populyarlaşmasına çox böyük ümidlərimiz və gözləntilərimiz var. Bəziləriniz Patreon haqda ilk dəfə eşidirsiniz. Əslində, çox sadə izahı olan bir platformadır. Təsəvvür edin ki, siz rəssam və ya musiqiçisiniz. Sosial şəbəkələrdə sizi izləyən, işinizi bəyənən çox sayda insan var. Patreon platforması sizə imkan verir ki, izləyicilərinizin könüllü aylıq ödənişləri sayəsində işinizi davam etdirəsiniz. Sərgi, konsert zallarından asılı qalmayasınız. Amma bu, təkcə rəssam və musiqiçilərə aid deyil. Məsələn, əkinçiyə bənzər fəaliyyətlə məşğul olan bəzi layihələrin 10 minlərlə patronu var. Biz də düşündük ki, nə üçün əkinçinin Patreon hesabı olmasın? Sizin dəstəyiniz sayəsində biz daha çox və daha keyfiyyətli kontent yaratmağa davam edə biləcəyik. Amma bu dəstək yalnız maddi dəstək deyil. Dəstəkçilərimizin sayının artması gördüyümüz işlərin faydalı olduğuna dair əminlik verir. Patreon platformasından istifadə çox sadədir. Hesabınızı açırsınız, sizə uyğun dəstək növünü seçirsiniz və Patreon özü hər ayın ilk günü kartınızdan seçdiyiniz dəstək növünə uyğun ödəniş tutur. Bu qədər. Sonda onu demək istəyirik ki, dəstəkçilərin sırasına qoşulmaq istəyən, amma məhdud imkana görə bunu edə bilməyənlər narahat olmasın. Daha öncə dediyimiz kimi, bizim əsas məqsədimiz daha çox insanın hər zaman faydalana biləcəyi keyfiyyətli və ödənişsiz kontentin yaradılmasıdır. Bunun üçün mütləq patronumuz olmalısınız deyə məcburiyyət yoxdur. Amma imkanınız patron olmağa çatırsa və bizim işimizi bəyənirsinizsə, patronlarımızın sırasına qoşulmağınız bizim üçün çox önəmlidir.